Qaz İxrac İdarəsinə məxsus Azadkənd İmişli yüksək təzyiqli magistral qaz kəmərində aparılacaq planlı təmir işləri ilə əlaqədar 16 fevral 2023-cü il tarixində saat 09.30-dan etibarən təmir işləri başa çatənədək saatla Əlilər evi 32-lər, Qaracalar, İmişli 1 və 2 əhali, həmçinin İmişli şəkər zavodu 1-ci xətt və 2-ci xətt ölçü qovşaqlarından qaz təchizatının dayandırılması planlaşdırılır. Azəriqazdan ləhint aza bildirilib ki, təmir işləri aparılan müddətdə İmişli rayonunun tam olaraq Saatlı rayonunun isə bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.